Partiyanın Şamaxı rayon təşkilatının birgə təşkilatçılığı ilə zərərli vərdişlərə yoxdur, sağlam həyat tərzini seç mövzusunda tədbir keçirilib. Tədbirdə Şamaxı, İsmailı, Axsu və Qobustan rayonunu təmsil edən gənclər iştirak ediblər. Əvvəlcə iştirakçılar Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsadxanasını ziyarət ediblər. Qonaqlar Elm Ocağının fəaliyyəti ilə yaxından tanış olub, burada səma cisimlərini müşahidə edən teleskoplar haqqında məlumat əldə ediblər. Sonra rəsədxananın iclas zalında tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan YAP Şamaxı rayon təşkilatının sədri Tural Qasımlı bildirib ki, narkomaniya ilə mübarizə hər bir sağlam cəmiyyətin formalaşması üçün zəruri şərtlərdəndir. Narkomaniya bəlası insan həyatında sağalmaz fəsadlar yaratdığı üçün gənclər bu bəladan uzaq olmalıdır. Cəmiyyətin layiqli üzvü olmaq üçün sağlam həyat tərzi seçməlidirlər. Çıxış edən YAP Mərkəzi Aparatının Gender Siyasəti və Gənclərlə İş Şöbəsi Müdürünün müavini Zəkiyə Musayeva bildirib ki, narkomaniya ilə mübarizə və onun profilaktikası mühüm məsələ olmaqla yanaşı sağlam gəncliyin yetişməsində ən vacib amillərdən biridir. Bəşəriyyət üçün ən böyük bəlalardan hesab olunan narkomaniya və narkomaniyanın törədmiş olduğu fəsadlar bu gün aktual xarakter daşıyır. Və bu mövzu ölkə rəhbərliyinin də xüsusi diqqət mərkəzindədir. Narkomaniya qarşı mübarizədə birgə əməkdaşlıq olduqca vacibdir. Mən elə düşünürəm ki, cəmiyyətin müxtəlif təbəqələri, kütləvi informasiya vasitələri, qeyri-hökumət təşkilatları və digər qurumlar da bu mövzu ətrafında tədbirlər keçirilməlidir və bu tədbirlər çox əhəmiyyətlidir. Bugün keçirmiş olduğumuz tədbir zərərli vərdişlərə yoxdur, sağlam həyat tərzi seç adlığında olan tədbirimizə əsas məqsəd gənclərimizin zərərli vərdişlərdən çəkindirmək və sağlam həyat tərzini təbliğ etməkdir. Çıxışlarda maarifləndirmə işlərinin narkomaniya qarşı mübarizədə ən güclü vasitə olduğu bildirilib. Bu sahədə həyata keçirilən mübarizə tədbirləri ilə bağlı statistik məlumatlar təqdim olunub. Sonra tədbir iştirakçılarının sualları cavablandırılıb.